sene bağlayan Ümummilli liderimiz Heydər Əliyev tərəfindən əsası qoyulmuş xarici siyasət kursu. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilməkdədir. Ölkə prezidentinin Xarici İşlər Nazirliyi qarşısında qoyduğu tapşırıqlara uyğun olaraq, nazirlik ötən 10 il ərzində ölkəmizin beynəlxalq aləmdə mövqeyinin möhkəmləndirilməsi, davamlı və uğurlu xarici siyasətin həyata keçirilməsi istiqamətində gərəkli və səmərəli fəaliyyət göstərmişdir. Azərbaycan Respublikasının xarici siyasət strategiyası, iki tərəfli və çox tərəfli əlaqələrin genişləndirilməsi, beynəlxalq təhlükəsizliyin təmin edilməsi, enerji layihələrinin və humanitar proqramların həyata keçirilməsinə yönəldilmişdir. Aparılan fəal xarici siyasətin nəticəsi olaraq, ölkəmizin dünya dövlətləri ilə əlaqələri günü-gündən genişlənir. Artıq Azərbaycanın xarici ölkələrdə və beynəlxalq təşkilatlar yanında 80-dən artıq diplomatik nümayəndəliyi öz fəaliyyətini uğurla davam etdirir və bu da ölkəmizin beynəlxalq nüfuzunun artmasına əlverişli şərait yaradır. Regionun aparıcı dövləti olan Azərbaycan, müxtəlif beynəlxalq təşkilatlarla hərtərəfli münasibətlərin inkişaf etdirilməsinə xüsusi əhəmiyyət verir. 2011-ci ilin oktyabr ayında BMT-də təmsil olunan 193 dövlətdən 155-nin dəstəyini alaraq Təhlükəsizlik Şurasına qeyri-daimi üzv seçilməsi ölkəmizin apardığı xarici siyasətin mühüm nailiyyətlərindəndir. Eyni zamanda Əfqanistan, İraq və Kosovadakı beynəlxalq sülh məramlı və terrorizmə qarşı əməliyyatlara qoşularaq Azərbaycan Respublikası beynəlxalq sülhün və təhlükəsizliyin təmin edilməsində fəal iştirakını və əhəmiyyətini nümayiş etdirmişdir. Tali yüklü məsələ olan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin Azərbaycan Respublikasının ərazi bütövlüyü çərçivəsində həlli istiqamətində ölkəmizin aktiv fəaliyyəti də davam etməkdədir. Münaqişənin həllində beynəlxalq hüquq norma və prinsiplərə əsaslanan BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi 4 qətnamə, ATƏD, Avropa Şurası, İslam Əməkdaşlıq Təşkilatı, QUAM, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası, NATO və Qoşulmama Hərəkatının sonraki illərdə qəbul etdiyi oxşar sənədlər Azərbaycanın ədalətli mövqeyinin beynəlxalq aləmdə müdafiəsi baxımından xüsusi əhəmiyyət kəsb edir. 20-ci əsrdə ermənilərin azərbaycanlılara qarşı apardığı soyqırım siyasətinin dünyaya çatdırılması məqsədi ilə Heydər Əliyev fondunun başlatdığı Xocalıya Ədalət kampaniyası ölkəmizin xaricdəki diplomatik missiyaları tərəfindən fəal surətdə həyata keçirilir. Bunun nəticəsində dünyanın 9 ölkəsi Meksika, Pakistan, Kolumbiya, Peru, İordaniya, Panama, Bosniya və Hersegovina, Rumıniya və Çexiyanın parlamentləri Xocalı soyqırımını tanımış, Amerika Birləşmiş Ştatlarının 13 ştatı isə soyqırıma hüquqi qiymət vermişdir. Beynəlxalq iqtisadi münasibətlərdə, xüsusilə enerji resurslarının dünya bazarına çıxarılmasında ölkəmizin davamlı müstəqil siyasət yürütməsi, Azərbaycanı həm enerji resurslarının nəqli üzrə geostrateji əhəmiyyətə malik dəhlizə, həm də Avropa ölkələrinin enerji təminatında etibarlı tərəfdaşa çevirmişdir. Düşünülmüş iqtisadi siyasət və inkişaf nəticəsində hazırda Azərbaycan donor ölkəsinə çevrilir və bu yeni bir dövrdür. Cari ilin iyun ayında Azərbaycan hökumətinin dəstəyi ilə Bakıda Fələstinin Qüds şəhərinin bərpası məqsədi ilə keçirilmiş Beynəlxalq Donor Konferansı ölkəmizin artan donor fəaliyyətinin bariz nümunəsidir. Xarici siyasətin bu yeni istiqamətinin sistemli şəkildə təşkili və xarici siyasət məqsədlərinin reallaşması üçün Xarici İşlər Nazirliyi nəzdində yaradılmış Azərbaycan Respublikasının Beynəlxalq İnkişafa Yardım Agentliyi AİDA son 10 ildə xarici siyasətimizdə atılan digər uğurlu addımlardan biri hesab edilir. Əsas məqsədi dünyada yardıma ehtiyacı olan insanlara zamanında və effektiv yardım göstərmək olan AİDA, xarici siyasətin təsirli aləti kimi
beynəlxalq yardımlar vasitəsilə ölkəmizə strateji əhəmiyyətli yeni tərəfdaşlar qazandırmaqdadır. Möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin bizim məqsədimiz neft kapitalını insan kapitalına çevirməkdir. Müdrik kəlamını rəhbər tutaraq, Xarici İşlər Nazirliyi Azərbaycan Diplomatik Akademiyasını təsis etmişdir. Akademiya, Azərbaycandan və digər ölkələrdən olan gənc diplomatların və dövlət qulluqçularının hazırlanmasında yüksək səviyyəli təlimlər təşkil edərək, ölkəmizin və bu dövlətlərin insan potensialının gücləndirilməsində mühüm rol oynamaqdadır. Xarici İşlər Nazirliyinin kollektivi, möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin müəyyənləşdirdiyi xarici siyasət kursunu uğurla həyata keçirmək məqsədi ilə var qüvvəsi ilə çalışır və bundan sonra da səylərini daha da artıracaqdır.